Bugün çoxumuzun yaşadığımız problemlərin böyük bir hissəsi uşaqlıqda yaşadığımız ya da yaşaya bilmədiyimiz həyatlarımızla əlaqəlidir. Təbii ki, genetik olanları çıxmaq şərti ilə. Bir psixoloq yaxud psixiatr yanına gedən pasiyentlərin bəlkə də hər birinin problemi keçmişi ilə əlaqəlidir. Atasının və ya anasının ona yaşatdıqları ilə əlaqəlidir. Çox insan ilk başlarda məsələnin onun ata-anası ilə əlaqəli olduğunu qəbul etməz, düzdür. Bu ona çox çətin gələr. Amma dərinlərə baxdığımızda problemlərin qaynağının yenə də valideynlərdən gəldiyini görürük. Bəs bu travmalardan necə özümüzü qoruyaq ya da necə qurtulaq? Öncəliklə bunu qeyd edim ki, bu travmaları yaradan əsl səbəb uşağın özünü daim mərkəzdə hiss etməsidir. Yəni valideynlər mübahisə etdiyi zaman, evdə bir xaos yaşandığı zaman uşağın beynində dərhal bunlar canlanır. Bütün bu baş verənlərin səbəbkarı mənəm. Əgər mən anamın sözündən çıxmasaydım, bütün bunlar baş verməzdi. Yaxud da mən o stəkanı sındırmasaydım, evimizdə belə bir dava da yaşanmazdı. Mən çox pis övladam. Anama, atama layiq deyiləm. Hər nə qədər bu uşaq aqressiya ilə də davransa, göstərdiyi o aqressiya qədər də özünü günahkar və yetərsiz hiss edər. Siz ona hər dəfə aqressiya ilə yaxınlaşdığınızda, hətta o uşaq döyülsə də, alçalsa da, bu uşaq sizi deyil, özünü sevməkdən imtina edər. Düzdür, deyə bilərsiniz ki, mən heç bir zaman bu düşüncədə olmamışam uşaqlığımda. İnanın ki, bu düşüncəni canlandırmasanız belə, az yaşlı olduğunuz dövrdə, hansı ki, məktəbə gedər olan dövrdə şuuraltınız bu mən yaxşı uşaq deyiləm düşüncəsini özündə kodlaşdırar və nəticədə bəlkə də bütün ömrünü bu kodla yaşamağına səbəb olar. Uşaqlığımda yaşadığım hər şey mənim günahım idi. 8 yaşına qədər açıq olan şuuraltımıza bu düşüncəni yazmaq o qədər asandır ki, sonrakı həyatımızı da bu düşüncələrin formalaşdırdığını bir bilsəniz. Amma bundan qurtulmaq mümkündür. Özünüzə bunu deyin məsələn, yaşadığım heç bir problemin günahkarı mən deyiləm. Mənim yerimdə kim olsaydı bunların eynisini o da yaşayardı. Bugün mənim yerimdə olan hər kəs eynən bu cür davranardı. Bəlkə də mənim valideynlərimin ruhsal ya da psixoloji bir problemi vardı və heç vaxt onlar bunu bilmədilər. Onların bildiyi bu idi. Və tamamilə fərqli düşüncələri olsaydı, bugün mənim də həyatım bəlkə də tamam fərqli olardı. Bunları hər gün özünüzə deyə bilərsiniz məsələn. Yenə təkrar edirəm. Bu sənin günahın deyil. Amma burada önəmli bir məqam da vardır ki, özünüz valideyn olduğunuz zaman bugünkü həyatınız üçün valideynlərinizi də günahlandırmayın. Sadəcə düşünün ki, onların edə biləcəkləri bu idi. Əgər daha artığını bacarsaydılar, mütləq edərdilər. Valideynlərinizi bağışlayın, qəlbən, içdən, bütün yaşadıqlarınız üçün onları bağışlayın. Hətta anasına ya da atasına qarşı özü də bilmədən kin tutan insanlar gələcəkdə həyat yoldaşları ilə də böyük problem yaşayarlar. Buna görə də onları bağışladığınızı özünüzə hər gün təkrar edin, hər gün deyin. İnsan bəzi şeyləri özünə belə etiraf etməkdən çəkinir, bilirəm. Amma o zənciri bir dəfə qırsanız, sonunun aydınlıq olacağını da bilirəm. Valideynlərini mühakimə edən insanlar çox nadir hallarda onları bağışlayırlar, düzdür. Hətta bütün ömrü geridə qoymuş, amma hələ də valideyninin davranışını sorğulayan və həyatının məhv olmasında onları günahlandıran insanlar vardır. Amma onları bir nöqtədə bağışlayıb, onların sənin üçün etmədiklərini sən özünə edə bilərsən. Özünü onların yerinə qoyub, bu insanlar bəlkə özləri də valideynlərindən belə görmüşdülər. Bəlkə psixoloji problemləri vardı ya da başlarına elə pis hadisələr gəlmişdi ki, həyata olan acıqlarını bu cür çıxarırdılar, deyə bilərsən.
Bu travmalardan qurtulmağın bir yolu da keçmişinə, uşaqlığındakı hansısa bir günə gedib, o gün yaşadıqlarını, hadisənin necə baş verdiyini detalları ilə xatırlayaraq, hətta əşyaları, geyimini, harda əyləşdiyini və s. canlandıraraq yetişkin səni o günahsız uşağın yanında əyləşdirə bilərsən. O uşağın saçlarını oxşayıb, sənin günahın yoxdur, sənin yerində kim olsaydı eynən bunları yaşayardı deyə bilərsən. Hətta o uşağı qucaqlamaqdan belə qorxma. Bunu gözünün önündə bütün təfərrüatı ilə canlandır və de ki, sən çox yaxşı uşaqsan. Sadəcə bağışla onları, valideynlərini. Sənə bu hadisəni yaşadanları sadəcə bağışla. Bir neçə dəqiqə bu xəyalı davam etdirin. Bacardığınız qədər tez-tez bunu edin və nə qədər təsirli olduğunun özünüz də şahidi olacaqsınız. Və sonda onu deyim ki, bağışlamaq o qədər müdrik bir hissdir ki, bunu hər kəs bacarmır. Bağışlayın, çünki onları bağışladığınız zaman həm də özünüzü bağışlamış olacaqsınız. Çünki bir ömrü, bu günə qədər yaşadığınız bütün ömrü özünüzə qarşı kinlə yaşamısınız. Onları bağışlayın ki, özünüzü də bağışlaya biləsiniz. Onları bağışlayın ki, daha aydın bir həyata çıxa biləsiniz. Bağışlamaq çox müdrik bir davranışdır və o yalnız müdrik insanlara xas olan bir hərəkətdir.